Bugün sizə qara geyimli adam yeryüzünün ən sürətli texnikasını gətirib. Bu texnika ilə siz mütləq şəkildə ehtiyatlı davranmalısınız. Da-da-da-dam! Bu bizim əfsanəvi mafet dediyimiz avtomat karopka, kasıbın dostu, orta segment alıcısının dostu, təlimə mexanikadan qorxub da getməyənlərin dostu və ekonomluq cəhətdən ən üst səviyyə ekonom nəqliyyatdır. Deməli, 50 kub mühəriki olan bu mopedin, motosiklet demirəm da, moped, necə sürəcəyi, necə idarə eləyəcəyi və ümumiyyətlə nədir deyə bir qısa bir video çəkəcəyik. Deməli, bu Gili şirkətinin mopedidir. Bu mopedlərin biraz tərzini belə baxsanız Vespa'ya oxşadığını hiss eləyirsiniz. Görürsünüz ki, biraz Vespa'ya oxşuyur. Yəni oğurlamayıblar ha, bax oxşuyur. Təsadüfən olan bir şeydir. Deməli, mopedin idarə edilməsi, mexanika motosiklin idarə edilməsindən bir 5 dəfə daha rahatdır. Nəyə görə? Çünki burada belə deyək, orada mufta var, stipendiya var, mufta var, nə bilim, orada falan şey var, bu skorusu var, belə-belə. Bunda yoxdur. Bunda nə var? Bunda açar var. Xod duyursan, açdım zamoku, kilid ekranı gəldi. Torumuzu sıxdım. Bitti. Bu qədər. İşə salmaq bu qədər. Amma mopedlərdə mexanika motosikletlərdən bir şey fərqlidir ki, bu işə düşdüyündən etibarən drive-dadır artıq. Necə avtomat karopkada parkdan drive-a salıb sonra gedirsən, bu artıq drive-dadır. Yəni sən oturub, ayaqlığı bağladığın an, qazı verdiyin an bu moped gedəcək. Okey, bu gedəcək. Yəni bunun sürmək qaydası, bu belədir ki, sən varsan, qoy söndürüm sonra danışım deyə. Sən varsan, biləyim var, təbii ki, burada biraz ehtiyatlı olmaq lazımdır. Biləyim var və bir rahatçılıq var. Yəni, bir stolda oturmuş kimi rahat ayaqlarımı qoyursam bura, rahatlıqla. Burada bir dənə şirin göstərgə panelimiz var. Yumru güzgülərimiz var, yəni güzgümüz var belə, nəsə bu, nəsə var. Və sol əlimizdə arxa tormuz, sağ əlimizdə ön əyləcə, yəni qabaq tormuzumuz var. Sağ əlimizdə qaz var, bitti, başqa heç nə yoxdur. İşə saldın, kilid açdın. İşə saldın, mütləq tormuza sıxaraq işə, arxa tormuza sıxaraq işə salmalısan. Sıxdın, daha sonra baxırsan qabağa, qazı verirsən, gedirsən və dayanırsan. Bitti, başqa heçsə, başqa bir özəlliyi yox. Yaxşı, kimlər moped ala bilər, kimlər moped almağı tövsiyə olunur. O sözlər var, deyirlər ki, yeni başlayırsansa birinci moped al. Yox, bax, əzizlərim. Mopeddən motosikla keçmə şeyi biraz çətindir, nə mənada? Bunun sürdükdən sonra bunu sürə bildiyi və inanıb, güvənib, mexanika motosikletə birbaşa təlimsiz oturmaq olmaz. Yəni, mütləq şəkildə mexanika motosikletin dərinliyini öyrənməlisən, daha sonra almalısan, ona keçməlisən. Mopedi kimlər ala bilir? Əsasən, bax, şəhər içində, daimi şəhər içində işləyən, bol tıxaclarda vaxtını itirən, şəhərdə qalıb şəhərdə yaşayır. Məsələn, bununla uzaq yol getmək olmur. 50-dən o tərəfə, 60-dən o tərəfə getmir bu moped. Deyəlim ki, bu sürətlə, saatlarla, Allahım, gedim çatacam bir gün mən, deyə bilə sənə yorar. Amma şəhərin içində dönmə manevr qabiliyyəti yüksəkdir. Bax, rul nə qədər dönür. Yəni, oturuş pozası rahatçılığına görə sən şəhərdə daha rahat manevr eləyib. Baxma, yarış motosikletində bir belə manevr eləyəsən bu qədər. Bir də burada dik oturursan, sadəcə belə tutdun, şak, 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 istədiyin yerə girdin, çıxdın. İki nəfər rahatlıqla əyləşə bilir. Bir sərnişin burada, bir sərnişin burada əyləşir. Bu sərnişinin çəkisi mütləq şəkildə, sürənin də sərnişinin çəkisi az olmalıdır. Yəni, mənim üçün bir qəlifli bir adam 90 kilo. Üstünə də mürsəllə arxaya otuzdurub, 100 kilodan mürsəl oturub, 190 kilo çəki ilə get deyən mərkdə buna, get, bunu da beləyəcəm. Arada bir dönür adamı belə bir baxır, deyir ki,
Yani düşüncedim, yeşil çişisiz adamı nedim ben, benden ne istiyorsun? Yani bu mafedin şeyi nedir? Gençler, üniversite tələbələri, ben misal üçün metrolarda vaxt itirirsiniz, metrolarda sıxlıq, taksilerde sıxlıq, üniversite oxuyursan, institut oxuyursan, haradasa bir de şəhərdə də ev tutmuşsan, orada qalırsan. Aldım bir tane bundan, nedir qiyməti? 1500-2500 arası dəyişir bunların qiymətləri. Aldım bir tanesi bundan, şəkili şəkil. Bax, üniversitete getdim bundan. Gəldim belə üniversitete. Bunun bir dənə də open face kask alırsan bax belə. İtalyan kinolarında, Fransız kinolarında. Gəldim belə düşdün. Bing bing. Bax, siqnal var, nə? Bing bing. Gəldim belə açdın yan noşkana. Kawasaki H2R-dən düşərmiş kimi. Bir dənə də bunu belə elədin. Sonra belə qızdar zatlar baxışdın bir dənə belə. Mənimdir. 300 gedir. Hələ üniversitet tələbəsinə nə lazımdır? 5 litr bakı bunun benzin həcmi var da, 5 litr. Yəni 5 litrə də bu 100 kilometr məsafiyə də bu işlədir 1 litr, 1 litr yarım. İndi yenə də deyirəm, Mürsəllə mən sürsək bu 100-ə 1-10 litr işlədər ağırlığa görə. Yəni tək gedəsən dərsə, işlərini həll eləyəcəksən və yaxud da şəhər içində aktiv işlə məşğul olan insanlar, daşıma işi ilə məşğul olan, kuryerli işi ilə məşğul olan insanlara da əla əl verir. Mürsəllə gəl yaxına. Gəl burada bax nələr göstərəcəm sizə bax. Deməli, bu bizim açarımızdır. Açarımızdır. Burada belə bir baqajımız var. Hop, açıldı. Bax. Bir dənə belə açar dəstimiz var. Bir dənə də normal belə geniş baqajımız var da. Olmasa olmasa bir 10 litrlik baqajımız var. Bura kaskıvı qoyursan, dəftərivi, kitabıvı qoyursan, nəyi istəsən qoyursan qəşəng. Bağladın. Yəni sumka daşımaq şeyindən biraz daha rahat olursan da. Sonra gəl açar yerin çək. Bax, bax. Açarı saldım bura. Saldım bura açarı. Hop. Vurdun. Göstər. Göstər. Bax, bax, bax. Buna bax, buna bax, buna bax. Tərtəmiz. Ready. Ready. Nə deməkdir? Hazırıq, gedə bilərik. Burada bunun uzaq yaxın işıqları, sağa sola dönmə işıqları, siqnalı. Burada işıq sönülüdür, patvalnik və yaxın işıqlar. Burdan dörtlü işıqları, dörtlü, bax, bax, avarenkası belə var. Bir dənə bu dizayna, bax, bax, avarenkası da var. Nə istəyirsən, ey qardaş, nə istəyirsən? Ay, baş üzüldüm, stop. Burdan da starter işə salırsan. Oturduğun, çıxdın yola. Deməli, 7-8 at gücü. Yəni, bugün maşın nəqliyyat kimi maşına yanaşsaq, biz bu gündə problemsiz bir dənə bizi A nöqtəsindən B nöqtəsindən aparacaq bir avtomobili almağımız üçün minimum 8-10 min pulumuz lazımdır. Düzdürmü? O maşındakı özü bir istə, əksər nə olacaq, ustalarda qalacaq. Amma belə bir şey alırsan, geçən bir dənə kask, geçən bir dənə gödəkçə, zaşitalı, belə baxırsan, şəkil bir şey. Baxma, indi mən palto oynanam, amma sən ne edirsən, bunu sürəndə mütləq geyinirsən. Sürətimiz çox yoxdur, 50-55 çəkin az olsa 60 üzü aşağı buraxsan, 70-ə yuvarlayarsan da bunu. Oturdun işə, gücə, ora, bura, getdin, gəl. Yəni, canı yanmışın nəyi var? Babı, canı yanmışın nəyi var? Yəni, bunu sürmək də, velosiped sürə bilirsən, sən zətən bunu da sürmək o qədər, nətər deyim sizə, rahat. İndi bilirsən, bax, gəlib yanında reski tormuz verəcəm, bax, görək tormuzu necə tutur. Avarenkalar söndü. Dayanır da, qardaşlar, dayandı da, aha, dayandı, bax, riski, bax, riski, gördünüz necə yandı? Yəni, rahatlıqla otururam, bax, oturuş pozama, bax, oturuş pozisyonuma bax, necə rahat, bax, necə rahat, necə rahat, gül kimi, oturdum, sürdüm, lazım oldu, dayandım, hop, ayaqlarımı qoydum yerə, svetoforda, işıqforda gözlədim, nə lazım? Ha, bitti də, güzgülərim də işləyir, normal göstərir. Yəni bu videoya alabiləcəyin ən təmiz, yəni yeni başlayırsansa və mexanika motosikla pulun yoxdursa, çatmırsa, ay bunun deyirsənsə təlimi var, o var, bu var. Yəni belə bir şirin bir şey alırsan, günü-bü gün eləyirsən, ən azından bugünkü gün bunu sürəndə sən hər kəsdən seçiləcəksən. Niyə? Çünki sən artıq həyatıva yeni bir rəng qatmışsan. Yəni yaşamıva yeni bir rəng qatmışsan. İnsanların hər birinin, əksəriyyətinin xəyalıdır belə bir, məsəl üçün,
fərq, yəni o deyil də, mütləq ki bu BMW olmalı, bu yarış motosikleti. Yox, hər kəs yarış motosikleti sürmək istəmir. Hər kəs ağır motosikletlər sürmək istəmir, bağlı motosikletlərə pul vermək istəmir. Deməli mən institutun ikinci kursunda oxuyan universitetin. Məndə bir dənə belə bir şey var idi. İkinci əl almışdım. Elə bir ki belə deyildi də. Plastmasları yox idi. Bir dənə belə bir dəmir idi, rul var idi, iki təkər vardı, motoru var idi. Motoru üstə oturub gedirdim. Döşəyici atırdım motor üstünə gedirdim. Gedirdim universitetə gəlirdim də. Yəni mən onda da hiss eləyirdim ki, motosiklet sürürəm. Mən bu gün indi sürdüyüm yeni nəsil texnikalarımda da hiss eləmişəm. Məqsəd nədir? İki təkərli nəqliyyat vasitəsində həyatını yaşa. Yəni sənin həyatında bu olsun. Ucuzu olsun, bahalısı olsun, olsun. Önəmli olan nədir? Yeni, qəşəng, görünüşü var. Bəs edir də. Otur, sür. Sür getsin. Yəni sür. Nə deyə bilərəm mən bunu? Bitdi. 8-600-də sənə pulunu bəs. İşə saldın, getdin. Hər cürə oturmaq olur da, hər cürə, bax, hər cürə. Buna bax, buna bax. Bax, hop. Hop, hər cürə oturmaq. Stol əvəzi, divan əvəzi, hər cürə istifadə eləmək olur. Nə yapışmışsınız, mexanika, motosiklet. Bax, buna bax. Düşdün, bitdi, düşdün, bitdi. Söndürdün, bitdi. Hop. Çəkisi də yüngül. Siz xanımlar sürmək üçün avantajlıdır. Yəni, birbaşa mexanika ilə başlamağa cəsarət eləməyib də, amma iki təkəri sevdiyi üçün bunu alıb sürüb yolda o mandraj deyirik də, o yol şokunu bununla belə deyək, məhv elədikdən sonra növbəti next level mexanika motosikletə keçə bilərik. Bugünkü qonağımız Gili 50D37 Kawasaki HR. Adını bilmirəm, markası Gili-dir, modelini bilmirəm. Sağ, alın sürün kəfəliyi. Sağ. Sağ. Sağ, güzel dondum. Güzel dondum, bilirsən.